Mən şəxsən qazı olaraq, mən şəhidlərə borcluyam. Mən çünki həyatda yaşam səbəbim hansısa bir şəhidin qanıyla mən yaşamışam. Heç bir dövlət qurumu, heç birisi axtarmır, eləmir. Birin neçə aydır xəstəxanadayam. Biri də girməyib içəri ki, necəsən bizim qazimizdir, bizim fəxrimizdir. Maraqlanmır, eləmir, elə bir ki, boş şeydi, hə, oldu, getdi, hər şey qutardı, belə də olmalıydı. Kanalımıza Hacıqabıl rayon sakini 44 günlük vətən müharibəsinin qazısı Elvin Babayev müraciət edərək deyir ki, o 44 günlük vətən savaşında fəal iştirak edib və birinci dəfə Talışkənd istiqamətində yaralanıb. O xəstəxanaya yerləşdirilsə də 10 gün keçdikdən sonra yenidən könüllü döyüşlərə qatılıb və bu dəfə isə Suqovşan uğrunda gedən ağır döyüşlərdə neytral ərazidə yaralanıb. Qazimiz diqqətdən kənarda qaldığını və onunla maraqlanan qurumların olmadığını deyir. Qazimiz bildirir ki, o 4 nəfərlik ailəsi ilə birlikdə çətin şəraitdə yaşayır. Bunlara baxmayaraq nə pensiya alır, nə də ki yardım edilir. O əlavə edir ki, onunla yanaşı onun qardaşı da döyüşlərdə iştirak edib və yaralanıb. Daha ətraflı qazimizin öz dilindən eşidək. Babayev Elvin Əhmədoğlu 1999-cu ildə xandan olmuşam. Özüm hərbiçiyəm. İnsali hərbi hissədə xidmət edirəm. Özüm döyüşlər başlayanda, Qarabağ döyüşləri başlayanda döyüşlərə gedmişəm. Özüm birinci dəfə Talışkənd uğrunda döyüşlərdə yaralanmışam. Döyüşlərdə yaralanandan sonra Gəncə Mərkəzi Xəstəxanasına gedmişəm. Orada yatdıqdan sonra, 10 gün yatdıqdan sonra təzdən öz könlümünə qayıtmışam. Zəhbiyə. Hərbi hissəyə qayıtdıqdan sonra öz şəhid yoldaşlarım, qardaşlarımı gördüm pis vəziyyətdədir, özüm qayıtdım təzdən Cəhbiyyə. Cəhbiyyə qayıdandan sonra Suqovşan uğrunda gedən döyüşlərdə, qızğın döyüşlərdə oldum. Orada ağır yaralandım. Orada ağır yaralanandan sonra mən 2 saat yarım neytralda qaldım. Qan itirdim mən. Yaralanandan sonra mənə gətirdilər birinci dəfə Yevlax xəstəxanasına. Yevlax xəstəxanasında götürmədilər, gətirdilər Göyçaya. Göyçayda dedilər ki, vəziyyəti ağırdır. Yollarla Bakı şəhərinə. Bakı şəhərində Papanın xəstəxanasında qaldım. Ondan sonra mən başladı vəziyyətim pisləşməyə, əməliyyatlarım olacaq. Özüm 6 dəfə əməliyyat keçirmişəm. Yəni indiyin özünə kimi də, yəni ki, 6 dəfə əməliyyat keçirmişəm. Yəni hər ədə 1 il neçə aydır ki, mən xəstəxanalardayım. Yəni özümə hələ də gələ bilmirəm. Yəni mən bir dəfə də olsun heç bir nətəsə deyim, heç kim gəlib maraqlanmayıb. Heç kim nəyəsə soruşmayın məndən ki, sən necəsən, nağarsan, qazimiz nağarı, neyini, heç kim bir dəfə də olsun heç sən soruşmayıb da. Yəni ki, biri gəlsin soruşsun ki, sən necəsən, heç, mən onu heç nəyini istəmirəm, mən vardır dövlətdə heç bir şey istəmirəm. Yəni, hal-hazırda yenə də hazıram, döyüşə, yəni birinci, hələ də hazıram, yəni ki, mən döyüşə, məsələn, bir dəqiqə Ali Başkomandanımız əmr versin, yəni döyüşə indi də hazıram, yəni indiyin özünə kimi də heç bir qurum. İstir icra başçısı olsun, istir dövlət qurumu olsun. Heç birisi gəlib bir dəfə də olsun, demir qapını açıb girməyib ki, ay bala, nağarsan, ay bala, neyinirsən. Heç birisi heç nə deməyim mən. Yəni, biri də maraqlanmayıb, özüm bir otaqda qaldım. İki qardaş ikisimizdə qazıyıb, özümüz bir otaqda qaldıq, 4 baş ailə. Yəni ki, mənim heç əlilliyimlə bağlı, heç mənim əlilliyimlə bağlı mənə heç bir köməklik eləməyiblər. Yəni, veteranlığımla bağlı, heç nə köməklik eləməyiblər. Yəni, bir il neçə aydır ki, mən xəstəxanadayım. Yəni, mən buradan çölə çıxmıram. Yəni, mən özümüz bir otaqda 4 baş ailə yaşayırıq. Yəni, qardaşım özü də qazidir. 4 baş ailə yaşayırıq. Qardaşım da yaralanıb. Kontuziya alıb, qəlpə alıb. Mən özüm ağır yaralanmışam. 2 güllə yarası 25 qəlpədir məndə. Yəni, birinci dəfədə də yanıq xəsarəti qəlpə idi məndə. Yəni ki, heç bir icra başçısı bir dəfə də olsun qəbuluna. Mən elə adamla elə bir davranırlar ki, elə bir ki, saymırlar. Adamı heç... Nə bilmə, elə bil, hər şey elə bil ki, unutdular da, elə bil ki, hər şey yaddan çıxdı, elə bil, belə bir şey olmuyor. Unuduldu. Allah hamd olsun, elə bil, hamı unuduldu, qazilər. Elə bil, heç nə yaddan çıxdı. Mən həmişə demişəm, deyəcəm də, o birinci biz həyatda yaşam səbəbimiz şəhidlərdir, Allaha hamd olsun. Birinci həyatda yaşam səbəbimiz şəhidlərimizdir, ikinci qazilərimizdir. Biz onlara borcluyuq. Məsələ ilə bağlı Hacıqabıl rayon icra hakimiyyətinə sorğu ünvanladıq və oradan bildirildi ki, qazimizə icra hakimiyyəti tərəfindən hər zaman diqqət və qayğı göstərilib. Və qazimizin atası da, qardaşı da işlə təmin edilib və Yaşat Fondu tərəfindən də qazimizin müalicəsi davam etdirilir, deyə icra hakimiyyətindən bildirilib.
Rayon İcra Hakimiyyətinin başçısı cənab Rüstəm Xəlilov tərəfindən ailə sentyabr ayının 9-u 2020-ci ildə asta əmlaklı ailə kimi İsmət Qaybov ev 4 mənzil 10-da 3 otaqlı mənzillə təmin olunmuşdur. Ailənin uşağı vətən müharibəsində iştirak etmişdir. Babaev Emil tərəfimizdən qaz istismar sahəsində məşğulluq xətti ilə işlə təmin olunmuşdur. Digər oğlu Babaev Elvin isə Yaşad Fondu tərəfindən müalicəsi davam etdirilir. Evin təmiri ilə bağlı müraciətlər arasında Yaşad Fondu tərəfindən ailəyə 2200 manat pul yardımı olunmuşdur. Sonuncu dəfə ailə ilə görüşəndə təmirə yenə pul lazım olduğunu bildirmiş. Tərəfimizdən Yaşad Fonduna müraciət olunmuşdur. Yaşad Fondu isə Elvinin rəsmi əlilliyi təsdiq olunduqdan sonra bu ailəyə təmirlə bağlı köməklik edəcəyini bildirmişlər. Onların digər müraciətləri atası Əhmədin Sabirabad rayonundakı işinin Hacıqabulu rayonuna Sokara dəyişilməsi ilə bağlı idi. Tərəfimizdən onlara baş idarələrinə müraciət etmək və tövsiyə olunmuşdur. Bu məsələ ilə bağlı tərəfimizdən digər əlaqələdar qurumlara isə biz müraciət edəcəyik. Ailə daim tərəfimizdən diqqət və qayğı ilə əhatə olunur.